Hoş geldin. Gel. Ne?
Bizim qıza da deyim də, bax, var idi bizdə davam. Dünyadır da. Bu, qızı? Oğlum, belə bir kez. Başlıqla dönəməzsən. Xeyr, ata, yaxşıyım. Hə, çoxdur. Qızı bilirsən də nə var? Xeyr, ata. Bilmirsən, və seni isə bir, səni əli verirəm. Xeyr, oğlan əlindən çıxmıyor. Ayaqlar, mən yenə vaxtım bir kərək. Lan, yaxşı vaxtındır. Masalı uçaq gidersən. Hər şeyi bilirsən, azdırsan. Səni bir oğlanı verirlər, bir oğlanı verirlər. Həm dövlətli, həm pulli, həm mallı. Ayaqlar, acını tutma. Mən hələ gitmək istəmirəm. Axlamalı mı be? Mən elçi söz verdim, getdim. Allah şükür, gələn oğul elçi. Mən hələ gitmək istəmirəm. Yaxşı, yaxşı, naz eləmə. Kirəm olsun dövləyində, sevinirsən. Sen bir
doğaçın balkına tutsan, seni çöçe doğrayacağım. Cehenneme lan buna! Gözün mü kapalı mı? Gel gel! Ne vakit gelmiş doğaçın balkı buraya? Oğlum efendim, haberimiz yoktu. Söz de yalan danışın, ben ne gizledirsin? Cehenneme lan burada! İtir burada! Kapımda kızma özle ben değilim. Aaaa! Şimdi başa düştüm o civarlarının işi. Dur halası nerede? Benim bey balası gibi kızım istiyormuş. Aşın cehennem olsun o halası istemedik. No, bu kız Allah beni kim olur be? Bu işi bana koyma oğlum ha. Sonra iş içinde sonra bir iş çıkar he. Yooo! Nereye bu günlerde Süleyman'ı görsem? Ona diyeyim ki askere haber versin gelin bunu kaçırsınlar. Gözünü böyle saçın önüne güzel duruyor. Aşın hani derdini bilsin. Bunu bastırma! Aymış! Sen de! Açtırmını gelin görün! Sesini gelme! Ben gidelim pazara! Onu çağırın, yakışı aç başa çalış! Allah'ın dostu yok! Sen iki yüzü derdin lan burada! İndi dışına gülmeyin mi? Bizde nefes mi var? Gülçöre gelen birine ben! Ay seni, git Gülçöre'den çağırın buraya! Gör sen Allah, kızın cüretine bak! Aklası açık bir kim? Aşkım, alçak ben Oh,
Məndən çəkirəm ayam. Mənə zorla. Güclə ələ bilirlər. Öz sevdiyimdən ayrılır. Yox. Mən bu dərdə davam getirə bilmərəm. Yaxşı budur, özüm öldürəm. Canımı qutarsın. Aşkım aram, aşkım aram. Korkma benim. Sen buraya ne sayak geldin? Burada bizi görsene, öldürenler. Gel kaçak buradan. Dayan gör, araba satıp gidiyoruz. Bu iş bizim değil mi? Başa düşmüyorum. Kimin evi? Bura benim evim. Sonra da olacaq sənin evin. Heç nə başa düşmürəm. Məni kim gətirib qaçırdı? Mən göndərdiyim adam. Mən elə bildim, o tacir oğlanın adamları qaçırdı. Əlbəttə edədi. Ay, bir insan. Heç mənə yazığın gəlmədi. Ya atam məni öldürməli oldu, ya özümü öldürməli oldum. Belə bilseydin, heç səni sevməzdim. Axı, burası var ki, gözəlim. Bugünkü şadlığımız... Bütün olanda vəzifləri yubanları, elə deyil mi? Evet. Gəl gedib bir otaqları sənə göstərim. Həm də davam edək. Maşallah, maşallah, çok ağırlı şahı. Şimdi. Aleyküm. Hop, aleyküm. Ay, şimdi. Ne var benim? Hoş geldin. Ay, şimdi.
Bəsdir heyvan, mənə bax. Bala, sənin bu dostun nə yaman kələybazdır. Bəli, çox kələybazdır, bilmirəm kimdən. Deyəcəyəm kimdən öyrəm ki, bunların hamısını sən mənə öyrətməzsin. Budur, xalam bilsin. Doğrudur, bütün bu kələylərin baxdı, Süleyman. Ne danışırsan, bala, Süleyman? Sən bunları hardan tapıb çıxardırsan? Bəli, öz başımdan çıxardım. Eşə, aferin sənin başıma, aferin. Bu şöhrə budur. Bəli, budur. Bəs mən görəndiniz bunu axşamı? Sən yəqin Asiyanı görmürsən. Asiya kim? Ama benim rahmetli kardeşimi güldür. Allah rahmet. Allah rahmet. Bey, besin neyse ben niye soyladım? Vermedi soyduğum da. Doğru güzel. Elbette doğru. Eş verdim ha. Allah bari. Ver kendini kendine. Hadi kardeşim, buraya gel. Hadi Süleyman. Bir burası rahmetli. Hadi kardeşim. Sənin oğlanı ayrı versən gedər kəlmi? Elə gedər, hə? Gəlgün körədən batak qırçıdır. Yallah! Allah xoşbəxt edirsiniz. Çox mu bari? Çox mu bari? Baba, sənə nə olur? Niyə alırsın? Dərdin var? Ay bəy, nə dərd olacaq? Bir köməni mənə verdi. Xalam da özünü aldı. Bu yanına bak. Asyanda verdin Süleyman. Pelin de ver burada ver. Pelin'i? Ver. Hangi kızı? Hadi Pelin. Gel. Pelin. Gel. Hadi tölle şu bıçağı. Gel. Bakışmayın da bu. Gel. Aygız. Gel. Pelin. Gel. Hadi Pelin sen bu ağabeyi ver. Hadi ben sana. Gel giderim. Eşyalar al! Şimdi direk Allah'ın bağırışırız. Allah'ın bağırışırız. Yaşı mesela